Osman bin Affan. İlk müsəlmanlardan olan bu sahabə həm də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin kürəkəni idi. Allah ondan razı olsun. Rasulullah sallallahu aleyhi və səlləm ilk öncə Ruqiyyəni, onun ölümündən sonra isə qızı Ümmü Gülsümü Osman radiyallahu anhıya ərə vermişdi. Və həmçinin qızına belə demişdi: "Heç bir kişi Osmandan daha çox atan Muhammədə və babanız İbrahim aleyhissalama bənzəmir." Osman radiyallahu anhunun həyatını oxuduqda nə çox uzun, nə də çox qısa boylu, uzun, qıvırcıq qara saçlı, üzündə qırmızı xalları, geniş çiyinləri və dişlərinin arasında boşluğu olan bir şəxs olduğunu görürük. Və o qədər gözəl idi ki, Abdurrahman İbni Avf belə demişdir: "Mən heç vaxt həyatımda Osmandan daha gözəlini görmədim. Çox yaraşıqlı, çox təvazökar." Əli bin Əbu Talib radiyallahu anhunun oğlu Həsən radiyallahu anhu onun haqqında belə demişdir: "O hətta bağlı qapı ardında paltarlarını dəyişərkən belə utanc duyğusu hiss edərdi." Rasulullah sallallahu aleyhi və səlləmə sağ əli ilə görüşüb bəyət verdikdən sonra o əli ilə eyib yerlərinə bir daha toxunmamışdı. O danışığında da çox təvazökar idi. O qədər təvazökar və incə səsli idi ki, sənin nə dediyini eşitmək üçün ona yaxın durmalıydın. Çox incə səs tonu var idi. Özünə xas şəkildə çox incə danışardı. Həyası və əxlaqı ilə tanınan Rasulullah sallallahu aleyhi və səlləm belə Osman radiyallahu anhuya heyran idi. Möminlərin anası olan Ayşə radiyallahu anhənin rəvayət etdiyi bir hədisə nəzər yetirək. O deyir ki, bir dəfə Rasulullah sallallahu aleyhi və səlləm yarı uzanmış halda oturmuşdu. Bu an atam Əbu Bəkir radiyallahu anhu içəri girdi və gəlib Rasulullah sallallahu aleyhi və səlləmin yanında əyləşdi. Rasulullah isə ayağa qalxmadı. Onunla danışdı, sonra isə atam Əbu Bəkir getdi. Sonra Ömər radiyallahu anhu içəri girdi və gəlib Peyğəmbərin yanına əyləşdi. Peyğəmbər isə qalxmadı, onunla danışdı və o da getdi. Daha sonra isə Osman radiyallahu anhu icazə istəyərək içəri girib Rasulullahın yanına əyləşdi. Və bu zaman Rasulullah sallallahu aleyhi və səlləm ayağa qalxdı, paltarına çəkib düzən verdi, geyiminə əl gəzdirdi. Ayşə radiyallahu anhu deyir ki, ey Allahın Rasulu, biz bilirik ki, Əbu Bəkir və Ömər Osmandan daha fəzilətlidir. Onlar gəldikdə sən üzərinə diqqət etmədin, ayağa qalxmadın, lakin Osman radiyallahu anhu gəldikdə isə dərhal ayağa qalxdın və üstünə çəki düzən verdin. Rasulullah sallallahu aleyhi və səlləm isə Ayşə anamızın bu təəccübünə çox məşhur olan möhtəşəm bir ifadə ilə cavab verdi: mələklərin belə utandığı, həya etdiyi insandan mən necə həya etməyim? Hətta mələklər belə Osmandan həya edirlər. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.